Götürdü deyir, yəqin ki də belə fikirləşib ki, deyirlər imam, sən hamının gözünün qabağında neynədi? İki dəfə bu işi görür, bir oğlu ələk. Kim mənə çata bilər? Peyğəmbər oğlu, və zəibun Rasulullah, xəttə alə xətti. Peyğəmbər balası üzü mənim, üzünü mənim üzümə qoyub. Kim beynə bağladı və dedi ki, get, canını bu yolda verir. Analar fədakarlıq elədi, cavan oğlandı meydana gəlib, yeni yetmədi, qılınc belində gəlib dedi, ya Abdullah, icazə verir, mən meydana. Anamın sinəsində daş çəkdi, mən razı deyiləm. Mənim qarşısında belə dedi, hamı dedi, mən filan kəsəm də, döyüşə gələndə, mən filan kəsəm. Bu gəlsən də tanıyım, mən Peyğəmbər balasını nökəriyəm. Qiyamət qapısı deyil, evinə gəlməyim, ahirət evinə gəlməyim. Nəlizi bu qissəni eylə ki, tamam, bir-birə dəydi mərduzən, şuhə gəlibdi xas olan.